Sən onları Rəbbinə ibadət etməyə dəvət et. Həqiqətən, sən ən doğru bir yoldasan. Va alaykum salam və rəhmətullah və, və bərəkətu. Qardaşlar, uşaq doğulduğu zaman onun saçının qırılması sünnədəndir. Mi? Qardaşlarım, uşaq doğulduğu zaman 7-ci günündə uşağın saçının qırxılması üçün nədəndir Necə şey qardaşlarım Salman ibn Amir rivayət etmişdir deyir şey Muhammad sallallahu alayhi vesselamdan eşitdim ki doğulan uşağın üzərində əqiqi vardır onun əqiqini kəsin və ondan pisliyi və əziyyəti uzaqlaşdırın Əczi Buxar rahimehullah 5471 rəqəmi ilə rivayet etmişdir. Qardaşlarım, Həsən ibnə Səmura radillahu anhu rivayet edir ki, Muhammad sallallahu əleyhi və səlləm eyni bu şəkildə uşağın üzərində əqiq olmasının hansısa şey 7-ci günündə kəsilər və həmçinin başının qırxılması barəsində hədis rivayet etmişdir. Hadisi Abu Davud rahimehullah 2837, Tirmizi rahimehullah 1522, İmam Nesai rahimehullah 4149 rəqəmi ilə rivayet etmişlər və həmsənin Şeyx Albani Allahu nə rahmet etsin hadisi səhihləşdirmişdir. İbni Abdulbar rahimehullah qardaşlarım ə, uşağın saçının qırıxılması ondan əziyyətin aparılması və tirilməsidir deyərək qeyd etmişdir. Bunu Al-Istisqar 5.257-də qeyd etmişdir qardaşlarım. Sünnədən də çıq qardaşlarım. Oğlan uşağının saçı 7-ci günündə qırıxlar. Necə ki, Məhəmməd sallallahu alayhi və sallam Fətimə radiyallahu anha-ya Hasan radiyallahu anhu-nun başını qırıxmağı və Onun saçının ağırlığı qədərində gümüş sədaqə verməyi ona söyləmişdir. Biləsinizlərəm, oğlan uşağının saçı qırxlar və alimlərdən əksəriyyətdədir ki, qız uşağının saçı qırxılmaz. Oğlan uşağının saçı qırxılar və onun ağırlığı qədər gümüş sədaqə verilər. Və İslamda sünnədəndir. Oğlan uşağının saçının 7-ci günündə qırxılması. Qardaşlarım, burada bir qeyd vardır. Bunu bu işi bazaran və uşağa zərər vurmadan bunu edə bilən biri etməlidir. Yox, əgər bunu edən biri yoxdursa və uşağa zərər vuracaqsa, onun saçının qırxılması ilə o zaman bu əməl tərk olunur və saçı qırxılmaz. Nə zaman ki artıq bir az böyüyər, ondan sonra istədiyin yara vaxt onu saxının qırxarlar. Lakin bu əməl yalnız bu işi bacaran və uşağa zərər vurmadan bunu edən kəsin üzərinə düşür. Allah daha gözəl bilir.